Bizim gazımız yok, ışığımız yok. Işığa pul çattırmıyor. Işığın da kıymetini kaldırırlar gazında. Hiç bizde vapşi gaz yoktu. Işığa da pul çattırmıyor. Aldığımız pencere azıcık iğne dermandadır. Bize de bakan yoktu. Şeraitimiz yok. Yaşadığımız hamamımız yok, suyumuz yok. Çattıram. Ne tepelerden icra hakimiyetine gitmişim. Ki mən işinə təmin elə, iş tapıram. Bugünkü günü mən acınacaqlı vəziyyətdəyəm. Uşağım rəhmətə gedir. Mən ölüm qazımdan ötürü icraya getdim. Yağış yağa yağa. Mən ölüm gedir, biz ölüm qazıma baxmırız. Tıx, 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 tıx. Necə bir haftayam, gedirəm, təpəmə dumucu dalı qaytarırlar. Nə deyirlər? Gedirlər, yoxdur iş. Gedirəm, yoxdur iş. Düşünürsən ki, maddi maraqları var. Düşünürsən, mənə yeri get. O da qulağımda işlə ki, pul alırlar, işe götürürler. Bunu bir dənə mən demirəm, ama bunu deyənlər deyir hamı. Mingəçevir şəhəri Şah İsmail Xətai küçəsində yerləşən bina sakinləri illərdir ki, qəzalı şəraitdə olan binada yaşadıqlarını bildirirlər. Mingəçevir şəhəri icra hakimiyyətinin balansında olan yataqxanadakı sakinlərin həyat şərtləri və antisanitar vəziyyət dözülməz həddə çatıb. Sosial problemlər içində boğulan şəhər sakinləri yaşadıqları binanın vəziyyəti ilə əlaqədar, eləcə də işsiz olmaları ilə bağlı dəfələrlə Mingəçevir icra hakimiyyətinə müraciətlər etsələr də heç bir müsbət cavab ala bilməyiblər. Şəhər mərkəzindəki binalarda yaşayan sakinlərlə bağlı geniş reportajı sizə təqdim edirik. Salam əziz kanal 13 izləyiciləri, biz bugünlərin problem Mingəçevir şəhərində Heydər Əliyev prospektində bina sakinlərinin, yaşayıcılarının problemi ilə bağlı gəlmişik. Vəziyyətlər öz dediklərinə görə çox acınacaqlıdır. Dəfələrlə yeri adət üzrə Mingəçevir şəhər icra hakimiyyətinə müraciət olunsa da problemlərlə bağlı problemlərinə qarşı heç bir adekvat addım atırmır. Yəni indi çəkilişdən də bəlli olacaq. Bina çox qəzalı vəziyyətdədir. Buyurun şikayətçilər öz şikayətini bildirsin. Bəli, düzdür. 100 dəqiqədən burada yaşayıram. Otağın nə su yeri var, nə hamam var, nə qazı var. Heç nəyi yoxdur, bərbat halda yaşayıram. Bir damcı tərpənəndə başımıza tökülür zirzib. 31 ildir buradayam, su içində ölürəm. Sözümə də baxmırlar. Yer niyə oğlanlarım olsun? Yer o da elə deyil mə. Mingəçevir şəhər icra hakimiyyətinə problemlə bağlı müraciət edirəm. Yaşayıram, 30 il yaşayıram burada. Bizim qazımız yox, işığımız yox. İşığa pul çattırmıyor. İşığın da qiymətini qaldırırlar qazında. Heç bizdə vapşi qaz yoxdur. İşığa da pul çattırmıyor. Aldığımız pencere azıcık iğnə dərmandadır. Bizə də baxan yoxdur. Şəraitimiz yox. Yaşadığımız hamamımız yox, suyumuz yox. Qaz yerimiz hamısı tökülüb dağılır bina. Bina nə gündədir? Heç birə baxan yoxdur. Heç bir icraya şikayətə getmişik. Şikayətimizə baxan yoxdur. Niye hamı danışan yeri mi ki? Buyur. Elə bu gəlin dediyi kimi. Elə 25 yaşında İkinci qrupda əlil oğlum var. 25 yaşında da oğlum var. Hara gedirsə işlə təmin eləmirlər. Mən də qalmışam pul istəyirlər. Deyilə işə götürmək üçün yaşıllaşmadan böyük oğlum götürmək pul istəyir. Mənim də elə pulum yoxdur. Qazı burada topu qazdı. Topu qaz doldurmaq mən 4 manat tapıram. Hara gedirəm pul deyilər. Oğlumun 25 yaşında evlənəsi deyil. Mən bir dəqiqə xahiş eləyəm. İşsizliyinizlə bağlı Mingəçevir icra hakimiyyətinə müraciət eləmişəm. Müraciət eləyəcəm. Dedim mənim oğlum itəlik çölə çıxada. Get bildik görür. Və yaxşı mənim oğlum sabahlarım gedib. Əli bir dənə. Oğluq eləsə əli qandaqlı polislər aparacaq. Ona hazırdılar. İcraya gedir. Deyir mənim vəziyyətim budur. Mənim ikinci qrup qardaşım var. Dolandıra bilmirəm. O boyda oğlumu işe koyabilirim. 700 manat pul istiyorlar yaşılaştırmadan. Hardan alın ben? Kim istiyor yaşılaştırmayı? Bir oranın müdürü. Hali Məllim Aylağ Amirov. Hala gidin bu pul diye. Hala gidin pul da. Hala ben oğlum götürmürler. Hala gidin pul da. Kimse bir de sen dolanak. 3 yıldır ben şeyde meşgul oldum. Ben iki yana koyan yoktu orada. Hala dedemle de kala oldu ki. İlham Məllim. İlham İsmail bizim hakimiyyeti. Ne deyir? Müraciət eləmişsiniz? Ben de Kuday, Kudayım. Müraciət eləmişsiniz? Neyim müraciət? Adım orada gelmez şunlukta. Kimdir ben iki yerine koyayım? Gelirim kapıdan kaçalım. Birisiz kardeş. Su yerimiz su. Bağırır başımda su. Ayak yolumuz yok. Allah'a and olsun ben 4 manat alıp ben topu gazımı doldurabilirim. İş yok. Oğlum işlemi. Aziz tamaşaçılar, aziz kanal izleyicileri. Gördüğünden bellidir ki Mingəçevir şehir sakinleri Mingəçevir İlham İsmailov'un elinden zara gelirler.
ümumiyyətlə narahatçılıq keçirdilər. Yaşayışlar, yataqxana bərbat vəziyyətlərdir. Hətta onu qeyd edirlər ki, övladların işə girməyindən ötürü rüşvət tələb edirlər. Mingəçeviri cəhətindən. Mən İlham Əkiliyyətdən xahiş edirəm. Çox xahiş edirəm. Mən oğlumu işə götürsünlər. Çox xahiş edirəm. Mevlan xanımdan. Nəyə pazarlar suyuna baxmır? Oğlumu işə götürsünlər. Bir dənə onun oğuldu elə. Mən bir dənə oğlumu götürsünlər. Cavan cavan uşaqlar, hamısı yatıqlar. Valla patlamı necə sudur. Bunun artık üç günü yaşıyor. Ayak yoluna gel, tapadam ondan su tepemde de dökülür. Başıma taş düşürdü o günü. Aga, elli... Çek, sen Allah bana gel. Bak bakın. Bak kadını doldurma o kadar, ben pul tapıram. Bəli, göründüyündən, göründüyündən hər bir şey bəllidir. 21-ci əsrdir bugünkü gündə balaca yumru topu adlanan qaz istifadə edirlər evdə. Qaz sistemi belə yoxdur, yəni yataqxanada. Dövlət yataqxanası acınacaqlı vəziyyətdir. Keçimi yandıram, bax pulları qırıqdır, bax pula bax oğlum. Ola bax, düşürər çıxır. Mən də oğlum, 25 yaşında mən onu işə düzəldə bilmirəm. Götürmürlər, hara gələ pul istəyirlər. Nə qarım, göründüyündən hər bir şey bəllidir. Evin barları nəmişdi ki, sahə. İddia eləyir ki, yəni sakinlər, bina sakinləri, yataqxana sakinləri, o öndər Heydər Əliyev prospektinin adını daşıyan yataqxananın sakinləri iddia eləyirlər ki, Mingəçevir şəhər icra hakimiyyəti bizim problemimizə baxmır. Bəli, göründüyündən hər bir şey bəllidir. Bu dəfə bir ikinci qrup elim oğlum var. Burada çimmək, yuyunmaq olar. Burada bakıyor, burada insan yaşıyor, burada çimmək olar. Biz burada gəlib başımızı buradan yuyuruz. Bəli, bura sakinlərin həmi hamam, yuyunmaq yerində üzr istəyirəm. Həmi də qab-qaşıq yumaq üçün sahib görür. Bak, bu çək ayıq edin, yuvarları bir dənə yuyunmaq. Yuvarlarda nə günahı üstlər özü dökülür. Bir dənə şahit olur. Yaşadığımız bunu. Aydın milyonun yapını yaşat, deptan sen yapını yaşat, ya Nazır'ın yapını yaşat, ya oğul ya kızı. Baba, barımız oğalan tökülür. Ama bu harbiye yapalım, yapma aşağı yılda barım. Ama bak, bak, göğe bak, görsen beni. Vezekimiz bunu, bak. Uğarma oğlum, bağırma bak. Barı uçurum. Ben uşağımın başına çıkıyorum. Kim tükür ben uşağımın başına? Böyle tuvalet olur. Böyle yaşamak olur. Gel, gel. Ulan oğlu ikinci kuru. Gelmir o uşağım. Ama gene o yaşayacak. Uşağını da göster be sen. Değil öyle. Giriş kesmiyor. Esas öyle şeyler. Bak bak bak. Bir babama bak. Ben oğlum kimi yeriyim. Bak ben oğlum kimi uşağım. Oturmağa bak, baba mənim oğlum kim yeriyor? Bak, xəstə övladı var, yaşıyor, gördünüz ki, gördünüz ki. Görsünlər ki, bu ne demek? Bir olur. Olmaz ey, olmaz. Heç ona bakmıyor bu işlere. İcra değil, mənlik görürsün, kıraklarınız kırılır, tuvaletlerini dağılır. Niye? Sen neyin başlısın be? Neyin başlısın? Bir maddeyi görürüm. Ne yazdın sen orada? Ancak cümlene yığılır, gelen cümünü doldurur, gelir, yanına gel. İki tane şey bırak, koyun, milyon var, pul yazır, gelir. Allah gel, iki tane derin kapıları koydu, belki milyonla yiyecek, pul yiyecek. Ben de dedim ki yiyecek, bir yok ayakları, yiyecek gelmem. Ben ne yiyeyim ben bu kapını? Aile olmuyorsa bu kapını ben ne yiyeyim? Bak kardeş, böyle. Amsalma, burada insanlar öler. Ölen insanlar burada her gün. Kanmayan bir uşağı burada öldüren. Əziz kanal onun izləyiciləri, davamı olaraq, yəni çəkilibdən davamı olaraq bunlar da binanın Heydər Əliyev prospekti, Xətay küçəsi adlanan prospektin binanın sakinləridir. Onların da öz şikayətləri var. Buyursunlar, yəni Mingəçevir icra hakimiyyətindən narazıdırlar. Buyursunlar, onlar da öz şikayətlərini bildirsinlər. Mən 86-dan ofisdə yaşayıram. Xahiş edirəm xanım, özünüzü təqdim eləyəsiniz. Haqverdi Əvəzliyilər, Xətay qızı. Bəli, buyurun. Şey, 86-dan yataqxanada yaşayıram. Bəli. 14 il işləmişəm. Yəni ev növbəmiz keçir, iş tapıram. Neçə dəfələrdir icra hakimiyyətində getmişəm. Ki mən işinə təmin elə, iş tapıram. Bugünkü günü mən acınacaqlı vəziyyətdəyəm.
Hə, yəni ki, tək qadın kimi müraciət eləmişəm, heç olmaya mənə sosial pensiya verilsin. 14-15 il bir evim də var. Deyirlər ki, 63 yaşında. 63 yaşına kim mənəm? Mən devlətimdən kömək istəyirəm. İşə görə kiməsə müraciət eləmişsən? Dəfələrlə işə görə müraciət eləmişəm. Pul istəyirlər. Mənim də o maddi pulum yoxdur ki, məsələn, gedim ki, məsələn, 600 manat verim süpürgəyə gedim. Bir gün biz nə vəziyyətdə yaşayırıq? İşte su yok, su yok, su yok. Soğuk öyle ya, gelsinler baksınlar da ağzını uzaklı verir. Karona, karona deyirler. Güya bilmiyorlar, çok haklı haklı. Bizim tuvalette karonanın yekesidir. Ne devirde? 21. esirde yaşıyor. Bizim hamamımız yok. Tuvaletimiz ne durumda? Sollar çıkır ne boyda? Gazımız yok. Topu gazdan işte, işten bile bir yerde benim gelirim yok. Acınacaklı vəziyyətdir. Gelsin böyük yukarıda oturanlar nümayende göstersin, yalan deyirse baksınlar. Hak biz bu çok sağ olun. Şey kaşık bilirim. Buyur, buyur hanım. Özünüzü təqdim edin. Cəfərova qəribə qulam qızı. Probleminiz neyle bağlıdır? Problemim nədəmi üstümə durub tutelətdirə bilmirəm. Tənha anayam. Ağdaşlarım çıxır qalır küçələrdə. Mən uşaqçı gecə də yıxılıram. Pulu istəyirlər. Getmişəm nə doğru jirufraq inədir nə doğru. Da bu kapı. Yaşılaşdırmay da. Yaşılaşdırmay ora. Mana deyirəm mən nə bəni üstünə pulu istəyə bilmərəm. Çıx çıx qapıda. Bəli. İşə girməkdən də bəli, bəli, bəli. Bəli əziz, əziz kanal olsun sizə əcər. Gördüyünüz kimi yani yaşlı anadır. Bugün tək tənha anadır. Mənim uşağım rəhmətə gedib. Mən ölüm qaxtımdan ötürü icraya getdim. Yağış yağa yağa. Mən ölüm gedib, biz ölüm qaxtıma baxmırıq. Çıx, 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 çıx. Qapıdan mənə çıxartı. Gedib Amerika çıxmışam. Oradan bir uşaq mənim qoluma girib gətirir. Tənha bir anayam, iki oğlum var, iki zaddan batar rəhmətə gedib. Mən onun uşağını, mənim üçünə prinsip eləmirlər, nə ölüm kağıtını vermirlər, nə icramız baxır, nə bələdiyyəmiz baxır. Qocarmada, icraya çağırıblar ki, dayan bu ölüm kağıtına, qadına baxın, adam gəl. Gəlin, madir, çıx, çıx, mən ölüm kağıtına baxmıram. Azıb gedib qocarmadan çıxmışam Amerikə. Oradan bir uşaq nə, mən iki evladın ölümsü. Nə fərqi var, elə gərək şəhid ola. Ana üçün bala hər şeydən irəlidir. Nədən də ağdaşa, atalıq üçün öpürüm tutadı. Onlardan çıxardırlar. Qardaşım, mənim uşağım, mənim üçün belə qoy keçir, mən yanımda. Yıxıldım burnum başım, skori gəldi, çağırıcım. 200 sərdiklə mən yıxılıb yerdə qalmışam. Ama nədən yanımda olsa, məni qaldırar bu yerdən. Ha? Və icranın dinlərdən ötürü, gedir qəbul eləmir. Ha? Ay sen kadın. Ben 75 yaşım var, ya, koca anayım. Onu idra başlığı fikirleşmeli. Ölüm kağıdını vermiyor. Biz onun tağzına bakmıyoruz. Əziz rəcəl, gördüyünüzdən bəllidir ki, yani, bu yataqxanadır, yataqxana, evin. Bax, cəmat bu şəraitdə, 21-ci əsrdə bu vəziyyətdə yaşayırlar. Barlardan su tökülür, ev uçuq, bərbat, qəzalı vəziyyətdədir. Binalar adət üzrə yerli mingə çevir şəhər icra hakimiyyətindən müraciət eləsələr də. Xeyri yox. Dünyanı, ümumiyyətcə, Heydər Əliyev prospektidir. Olondərin adına hörmətsizlik eləyir. Günləri mingə çevir şəhər icra hakimiyyətinin başçısı. Gördüyünüz kimi, binalar pis vəziyyətdə. Kiminin xəstə övladı var, kiminin ümumiyyətcə xəstə neçə nəfərdən ibarət bir otaqda yaşayırlar. Əlavə olaraq iddia edirlər, boş sahələrdə satırlar. Boş sahə üçün boş ev verilməkdən ötürü müraciət eləsək də, bugünkü gündə heç bir vətəndaşın probleminə adekvat addım atmırlar. Yanə yanaşır bugünkü gündə Mingəçevir İcra Hakimiyyəti. Bəli, vətəndaş qeyd edir ki, dəfələr... 3 ildir. 3 ildir işsizliyə görə... Mən sonuqdayam, gedirəm, təpəmə... Dumuzu dala qaytarırlar. Nə deyirlər? Gedirlər. Yoxdur iş. Gedirəm, yoxdur iş. Düşünürsən ki, maddi maraqları var. Düşünürsən, mənə yeri get. O da qulağımda işlə ki, planlar işə götürürlər. Bunu bir dənə mən demirəm, ama bunu deyənlər deyir hamı. Ki, pulla. Bəli, bugünkü gündə bəllidir. Bəli, bugünkü gündə bəllidir, bir siz deyirsiniz, dəfələrlə bir çəkilişlər olub. Bütün şəhər sakinləri rüşvətdən işə götürürlər, bunu hamı qeyd edir. Üçüldür, mən zulüm çəkirəm, mən bir tükət, mən büyünlərin evimə, bir yana soyalı gətirəm duruşam. Bu gəl mənim evimə, gir götürək, bax orada. Gəl bax, gir çəyə bax. Bu nə deyil? Bəli, bugünkü gündə bəllidir, bəllidir ki, ümumiyyətcə Azərbaycanda problem. Vəziyyət budur, yəni işsizlikdən, amma insaf da dinin yarısıdır, ümumiyyətcə.
Bu gördüğünüz bugünkü gün bu binada ümumiyyətcə Heydər Əliyevin adını daşıyan bir prospektdir. Evet. Bugün burada biz yeteri kadar çekiliş edelim. Çünkü ümumiyyətcə Mingəçevir üsyan edilir İlham İsmailovun əlindən. Cəmaat təngə gəlir, yaşaya bilmir. Ancaq gəlir, hamı deyilir ki özünü düşünür. Özünün vəzifəsini artırmaqdan ötürü öz mənafiyi üçün yaşayır bugünkü gündə. Bu Mingəçevirə də heç kimə, yəni Mingəçevir sakinlərinə qarşı biganə yanaşır. Bu bəllidir. Bir dəqiqə söz deyəcəm, axırın sözümü deyirəm. Şəhət o da öyle getirir, o badyor düzür, asfaltlayasın, o ayak yollarına kapı basar. Niye ben o aşkarını? Mənə lazımdır o aşkarını. Mənə lazımdır o aşkarını. Ehtiyacım yok mu ona? Bəli, ölkə başçısı haradasa, bəli, pul ayırır şəhərimizdən abadlaşdırması üçün. Bu görsənir ki, kabinetində oturub, yəni otağında ona ayrılan, İngəçir içərində, xidmət otağında öz pulunun sayını hesablayır. Bəli, bugünkü gündə göründüyündən də hər bir şey bəllidir ki, vətəndaşlar vətəndaşlara qarşı heç bir adekvat addım atmır. Cəmaat bu şəraitdə yaşayır bugünkü gündə.